Dövlət başçısı ümummilli lider Heydər Əliyevin abidəsini ziyarət etdi. Prezident İlham Əliyevin müvafiq tapşırıqlarına əsasən pandemiyanın qarşısının alınması, əhalinin sağlamlığının qorunması məqsədilə həyata keçirilən önləyici kompleks tədbirlər çərçivəsində ölkə ərazisində ümumilikdə 10 modul tipli xəstəxana kompleksinin quraşdırılmasına başlanmışdı. Mayın 7-sində Bakıda 1 saylı kliniki tibbi mərkəzdə ilk, iyunun 9-unda 28 saylı Bilgək qəsəbəsi Birləşmiş Şəhər Xəstəxanasının, 1 saylı Sumqayıt Şəhər Xəstəxanasının və Abşeron rayonu Saray qəsəbə xəstəxanasının, iyunun 24-ündə 1 saylı Gəncə Şəhər Xəstəxanasının modul tipli infeksiyon xəstəliklər korpusları, iyulun 6-sında Xətai rayonunda modul tipli hospital istifadəyə verilib. Növbəti modul tipli infeksiyon xəstəliklər korpusu Qobustan rayonunda quraşdırılıb. Prezident İlham Əliyev rayonda olarkən korpusda yaradılmış şəraitlə tanış oldu. Burada orta ağırlıqlı simptomları olan infeksiyon koronavirus xəstələrinin qəbulu və müalicəsi üçün zəruri şərait yaradılıb. Ağır simptomları olan xəstələrin qəbulu üçün əlavə avadanlıqlarla təchiz edilməklə müvafiq təkmilləşdirmə işləri görülür. Bu komplekslər rayon mərkəzi xəstəxanalarının yaxınlığında quraşdırılaraq onlara təhkim olunur ki, bu da koronavirus xəstələrinin lazımi tibbi xidmətlərlə əhatə olunması üçün vahid idarəetməni və tibbi koordinasiyanı təmin edəcəkdir. 3 korpusdan ibarət 100 palata və 200 çarpayı yer olan bu xəstəxana kompleksi mərkəzləşdirilmiş oksigen generator sistemi ilə, həmçinin mərkəzləşdirilmiş istilik və kondisioner sistemi ilə təchiz olunub. Bu korpus zərurət olmadıqda, yəni pandemiya ilə mübarizə başa çatdıqdan sonra asanlıqla digər sahələrə köçürülə və başqa məqsədlər üçün, məsələn, hərbi hissələr, sərhəd xidməti, tədris və fövqəladə hallar, yataq, məişət xidməti və s. üçün istifadə edilə bilər. Bölgəyə səfəri zamanı Prezident İlham Əliyevə Bakı-Şamaxı-Muğanlı İsmayıllı Qəbələ avtomobil yolunun Muğanlı-İsmayıllı Qəbələ hissəsinin yenidən qurulması layihəsinin texniki göstəriciləri təqdim olundu. Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi İdarə Heyətinin sədri Salih Məmmədov məlumat verdi ki, Respublikanın mühüm turizm bölgələrinə gedən və ilk dəfə ötən əsrin 70-ci illərində Ulu Öndər Heydər Əliyevin təşəbbüsü ilə salınmış bu yolun yenidən qurulması dövlət başçısının bundan əvvəlki səfəri zamanı verdiyi tapşırığa əsasən layihələşdirilib. Ümumi uzunluğu 85,6 km olan yol yenidən qurma zamanı 9 km qısaldılacaq. Yol genişləndirilərək 4 hərəkət zolağından ibarət olacaq. Ağsuşa üzərində uzunluğu 634 metr olan yeni körpü tikiləcək. Prezident İlham Əliyev yolun uzun ömürlü və davamlı olması, xüsusilə sürüşkən ərazilərdə tikinti işlərinə xüsusi diqqət yetirilməsi ilə bağlı tapşırıqlarını verdi.